qüdrətdən bəxş olub dözüm dağlara. Mənə yad görünür səhralar, düzlər, elə öyrəşib gözüm dağlara. Oradadır gözəllik, ilham, şeiriyyət. Dəyişməz donlu sevgi, məhəbbət. Gör nələr bəxş edib ana təbiət, qatar qatar, düzüm düzüm dağlara. Çoban tütəyində ağlayan mənəm, dərədən təpədən sürünən çənəm. Bir eşqin vəsfinə od alıb sinəm, çoxdur deyilməmiş sözüm dağlara. Dağın... Al qayıt müəllim, sözümü kəsirəm qardaş kimi. Zahir müəllimi, Zahir bəyin özünün bir azarı var, arzusu var, bəlkə də üzü tutmur aqsaqqal kimi isə. Bir ağız. Al qayıt müəllim bir bənd oxusun, gözəl oxumaq var. Buyurun. Bilirəm, yuxusuzsa... Biraz, biraz. Biraz oxu, bir bənd oxu, daha indi dünya dağılmış. Yaxşı oxuyorum. Şeylər. Oxu, oxu kişi, buyur, buyur. Gör ya, bir gəmdən zoddan çalınaya. Ayaq yapmışım, Allah sohbetlər. Abala bir nalə yazar əmək badı səbadan, yarəb naməm yara neyli. Şərim ola, fələk mənimə balar Tərqi vətən eylədi Nazlıya rəhbalım soruşarım olayı Bir də mən Çal oxuyum ey bir də mən Ömür keçdi, gün keçdi Çaban olmam bir də mən Gedəməyəm Sağ ol, qayıt müəllim. Birin Zaurun xətirəsi üçün oxudur, birin də mənim xətirəm üçün oxudur. O qızılı külləri dərmiyən dilqəm, dərif dəsman üstən qabalam. Ey sərmiyən dilqəm, bu dünyadan azalır. Yar üzün ey görməyən dilqəm Yarəb o dünyada görüşərm olay Gündə mən Kölgədə sən gündə mən İldə qurban bir olar sənə qurban Gündə mən gedən ayaq ...1972 ildə... Aha. ...mən Göyşə mahalından dəvət olundum Mingəçevir şəhərinə. Mingəçevir Şıxlar qəzetində işləməyə başladım, əməkdaşlıq elədim. Qəzetin redaktoru çox gözəl insanındı, Allah ona rəhmət eləsin, Fidail Abdullayev. Mən də cavan vaxtlarım idi, çalışırdı ki, mən bu aləmdə jurnalist romantikasında özümə yer tuta bilim. Aha. Ona görə lazımlı yerlərə məni göndərirdi ki, yaz, poz, cavansan, belə elə... Bir gün dedi ki, məhkəmə salonuna Seydov var, məhkəmənin sədridir. Ailə məişət mövzusunda oradan bir reportaj yaz gəldi. Gəldim mən zala daxil olanda gördüm ki, bir qoca kişidir, qoca arvat dəyiləşib. Yanlarında da 4 oğlandır, 4 qızdır. İçəri girən kim salam verdi, salamımı almadılar. Bu mənə toxundu. Kişiyə dedim, ay da ayaqsaqqal kişisən, mən salam verirəm, niyə almırsan? Bu bilmədi ki, mən jurnalistəm ya kiməm. Dedi, ay oğul, dərd başımdan aşır, sən də bir yandan başımı xarab edirsən. Vəsiqəni çıxartdım, elə bildi ki, mən milisçisiyəm, onlar bilmirdi jurnalistin gücünü, milisdən qorxurdu cəmaat. Dedi, bala, onu dindirmə, arvat. Bax, bu kişi 11 ildir məni boşuyub, bu 8 uşaqla qalmışam çöllərdə, indi də aliment vermiş. Məhkəmiyə vermişəm. Güzü pis oldum bu kişinin üstünə kəstim, dedim ki, bura bax, gör, maif deyil mi? Cavanlara örnək olmaqdan, nümunə olmaqdan, üzündən nuru olan bir qadını boşuyub 8 uşağı da belə ortalarda qovsa. Dedi, bala, söhbət namusdan gedir, yaşdan getmir. Mən uşaqlardan şübhələnmişəm, bax, bu uşağın 4-ü sarı, 4-ü qara, bir-birinə oxşamır. Buna yazığım gəldi ki, bunun heç belə dünyavi savadı da yoxmuş, nəinki məktəb savadı. Bu, bilmir ki, balıq düşdüyü mühitə uyğunlaşır, rəngi ona dəyişir, belə. Geri qayıtdım mən məhkəmədən. Sabahları redaktorun yanına gedəndə, dedi, al qayıt məlim. Bə yazmadım, dedim ki, Fidail məlim, bəs
bir aliment şiiri yazmışam. Buna dalmıştım, güldü. Şiir de hoşuna geldi, dərc olundu. İndi kitaplarda da gedir. Çox dillərində əzbəridir. Toyuq bir akşam üstü çil xoruzu yanladı. Cücələri göstərib onu yaman danladı. Sənin 8 balan var, niyə kör olub gözün? Mənlə yaşamırsan, alimentənə sözün. Xoruz hayküy qopardı, iş düşdü məhkəməyə. Dedilər, ay yaramaz, pulu vermirsən, niyə? Xoruz dedi, bu toyuq qeyrisinin yarıdır. Cücənin biri qara, niyə biri sarıdır? Əgər mənim olsaydı, yəqin çil-çil olardı. Anasını tərk edib himayəmdə qalardı. Fərələr qəş gelir düzü məni görən tək. 8 cücəli toyuq axı nəyimə gərək? Bir də ki, yolda Şakim. Milyonerəm, yanayəm, hər cücəli toyuq alimit verməliyəm. Çox gözəl. Başqa bir əhvalatda da nə deyilirdi? Nə söylürdün? Çox, çox əhvalatlar var. Hədsiz dərəcədə çoxdur. Allah qoysa yeri gələndə deyəcəm. Məhəbbətini... Bir təmsil deyim. Aha, buyurun. Çünki bu təmsilin adı tülkü və insandır. İnsan dedi tülküyə, bizdən qaçırsan niyə? Heç kim şükür Allaha, it də saxlamır daha. Xoruz beçə çoxalıb, finlər tülküsüz qalıb. Tülkü dedi, yox, lələ, quyruq vermər yələ. Bir zaman biz az idik, həm də kələkbaz idik. İnsanlardan bir çoxu elə ki, tülküləşdi, gördü işlər küləşdi. İnsanlıq vəsiləsi olsa da əlinizdə, iki ayaqlı tülkü nə çoxdur elinizdə. Tülkülər bir-birinə təl gəlmir dünyada. Nəslimiz ömür boyu sadiq qalıb bu ada. Sizsə tülkü adına ağır ləkə yaxdınız. Dostun, qohum, qardaşın axırına çıxdınız. Bir arzum var dünyada, yaşamaq asallaşa. İnsan tülküləşincə, tülkülər insanlaşa. Bizə baxan televiziya tamaşaçıları və radio dinləyiciləri, STV televiziyası və Burç FM radiosu və dəvət edirik ki, o qonaqları elə radioda da səsini eşitdirik, televiziyada bir görüntü kimi buraxırıq bütün dünyaya. Qoy baxsınlar və ləzzət edirsə, qoy baxsınlar, ləzzət edirsə, qoy dinləsinlər. İndi biz bir sonluq eləyəcəyik. Bala ədalət elə yerindəcə, bir dəqiqə. Başlayın. Alqayıt kişi də oxuyacaqdı. Bir baş sarıtel. Allah məlul məlul. Ey, ey, heyran, heyran. Qoysan baxa, gözlü dayın. Alay, elə bir ayazdı dayınam.